Şuşa növbəti dəfə əlaqələndirmə qərargahının nəzdində fəaliyyət göstərən idarələrarası mərkəzin iqtisadi məsələlər üzrə işçi qrupunun iclasına ev sahibliyi etdi. İqtisadiyyat nazirinin birinci müavini işçi qrupun rəhbəri Elnur Əliyev ölkə başçısının tapşırıqlarına uyğun olaraq işğaldan azad edilmiş ərazilərdə həyata keçirilən geniş miqyaslı bərpa tədbirləri və infrastruktur layihələri haqqında danışdı. Bildirdi ki, bu ərazilərdə məskunlaşacaq əhalinin məşğulluq imkanlarının genişləndirilməsi üçün məşğulluq yönümlü iqtisadi inkişaf siyasəti daha da inkişaf etdiriləcək. Həmçinin əmək bazarının tənzimlənməsi sayəsində institusional strukturun təkmilləşdirilməsi qarşı qoyulan əsas vəzifələrdəndir. İstehsalla və digər xidmətlərlə məşğul olan kiçik ailə təsərrüfatlarının maliyyə dəstəyinin göstərilməsi ilə bağlı sahibkarlığın inkişafı fondunun güzəşli kreditlərindən yararlanmaq imkanı vardır. Fond tərəfindən də işğaldan azad edilmiş ərazilərdə biznes layihələrinin maliyyələşdirilməsi prioritetləşdirilmişdir. İstehsal olunan yerli məhsulların satışına dəstək məqsədi ilə dəyər zəncirinin qurulması, ailə təsərrüfatlarına həmçinin texniki dəstəyin göstərilməsi ilə bağlı bildirmək istərdik ki, KOBBİA-nın növbəti il üçün iş planında məsələ ilə bağlı müvafiq tapşırıqlar əks olunmuşdur. Tədbirdə Qarabağda iqtisadi canlanmanın sürətləndirilməsi və investisiya cəlb ediciliyinin artırılması üçün əlverişli şəraitin yaradılması məqsədindən görülən işlərdən danışıldı. Həmçinin təbii resursların iqtisadi dövrəyə cəlb edilməsi, vergi və gömrük güzəştləri, sahibkarların maliyyə resurslarından çıxış imkanlarının genişləndirilməsi kimi məsələlər barədə məlumat verildi. Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi Aydın Kərimov bildirdi ki, işğaldan azad edilmiş ərazilərə köçürülən əhalinin məşğulluğunun təmin edilməsində dövlət və özəl müəssisələr tərəfindən xüsusi yanaşmanı tətbiq etmək özəl dövlət tərəfdaşlığını daha da gücləndirir. Azad olmuş ərazilərdə iqtisadi canlanma, sahibkarlıq subyektlərinin fəaliyyətinin daha da inkişaf etdirilməsi və digər mühüm məsələlər öz əksini tapmaqdadır. Bizim bu yaxınlarda başladığımız dövlət özəl tərəfdaşlığı proqramı çərçivəsində də mühüm layihələr həyata keçirilir. Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdir müavini, İdarələrarası Mərkəzin Katibliyinin rəhbəri Nüsrət Süleymanov isə işğaldan azad edilmiş ərazilərdə məşğulluğun təmin olunması ilə bağlı hazırda icrası davam edən və planlaşdırılan geniş miqyaslı infrastruktur layihələrinin icrasında işçi qruplarının əlaqələndiriciyi rolundan məlumat verdi. Səfərlər zamanı görülən işlərə yerində baxış bir sıra layihələrin əyanı olaraq qiymətləndirilməsi və problemlərin operativ həlli yollarının müəyyənləşdirilməsi imkanı əldə edilir. Bu işçi qruplar çərçivəsində həyata keçirilən işlərin praktik aspektini əlbəttə ki, gücləndirir. Ümumilikdə geniş miqyaslı layihələrin həyata keçirildiyi ərazilərdə müxtəlif qurum nümayəndələrinin vahid qrup çərçivəsində səfəri qurumlararası əməkdaşlığın effektivliyini daha da artırır. İclasda təqdim olunan hesabatlar işçi qrupunun üzvləri tərəfindən müzakirə edildi. İşçi qrupun üzvləri Şuşada həyata keçirilən təmir bərpa və yenidən qurma işləri ilə yerindəcə tanış oldular. Gələcəkdə əraziyə köçürüləcək sakinlər üçün burada yaradılan şərait barədə onlara geniş məlumat verildi. Rövşən Əliyev, Xalid Əliyev, Niftulla Məmmədli, Rauf Məmmədov, ASTV Xəbər.